Avtomobil Nəqliyyatı Xidməti Yol Polisi İdarəsi ilə reydlərə başladı. Qusar və Xaçmazda keçirilən reyd zamanı ilk gündə 20-yə yaxın sürücü barədə protokol tərtib edilib. Şimal bölgəsində keçirilən reydlər zamanı yol hərəkəti, sərnişin və yük daşımaları zamanı qaydaları pozan sürücülər saxlanılaraq inzibati qaydada cərimələnib. Bəzi avtomobillər isə cərimə meydançasına aparılıb. Avtomobilin sənədləri niyə yoxdur? Evdə qalıb qalmış. Hərəsi yolda yas yerinə gəldim, qaldım. Evdə qalıb. Və niyə idarə edirsiniz sənədsiz? Sənədsiz da indi nə deyim mən? Sənədi düzdür? Sürücülük vəsiqəm yoxdur. Yük sənəti olmayıb. Başqa sənədləriniz qaydasındadır? Qaydasındadır. Reydlər zamanı sərnişin və yük daşımaları sahəsində çalışan sürücülərin iş və istirahət rejiminə əməl etmələrinə ciddi nəzarət olunacaq. Müvafiq kateqoriyalı sürücülük vəsiqəsi, fərqlənmə nişanı, marşrut kartı olmayan, avtovağzallarda müvafiq sənədləşmə aparmadan şəhərlər arası sərnişin daşıma fəaliyyəti göstərən, tibbi müayinədən keçməyən, eləcə də avtonəqliyyat vasitələrinin texniki vəziyyətinin risk qabağı yoxlanılması qaydalarına riayət etməyən və ümumilikdə daşınma qaydalarının pozulması hallarına yol verən fiziki və hüquqi şəxslər barəsində mövcud qanunvericiliyin tələblərinə uyğun qaydada müvafiq tədbirlər görüləcək. Yay mövsümü ilə əlaqədar ərazilərdə hərəkət intensivliyi artmışdır. Bununla bağlı olaraq dövlət avtomobil nəqliyyat xidməti ilə birgə mütəmadi reydlər keçirilir. Biz tərəfdən bu günləri hələ ki birinci gün reyd göstərir ki 20-yə yaxın inzibati qaydalar protokol